Azərbaycanla Ermənistan arasında 44 gün davam edən müharibədə hərbiçilərlə yanaşı xidmət edən tibb işçiləri onlara qarşı haqsızlıq olduğundan şikayətlənir. Təcili tibbi yardım sürücüləri deyir ki, sentyabrın 27-sindən etibarən onlar da bir neçə günlük fasilələrlə ön cəbhədə olub. Çoxlu sayda yaralını döyüş bölgəsindən çıxarıb xilas ediblər. Amma indi nə ezamiyyət pullarını tam ala bilirlər, nə də onlara veteran statusu verilir. Heç bir yerdə adı yoxdur, hətta vani biletlərinə də müharibə iştirakçısı vurulmayıb. Kimə müraciət edirik, deyirlər ki, əmr olacaq, gözləyin, adlarımız var, gözləyin, amma döyüş qutarıb, üstündən də kifayət qədər vaxt keçib, amma təəssüf ki, bizim təcili yardım sürücülərinin heç bir yerdə adı yoxdur. Ramin Bayramlı, ona vətən müharibəsində iştirakına görə Müdafiə Nazirindən təbib icbari tibbi sığorta üzrə dövlət agentliyi yaxşı işlədiyinə görə Ramin Bayramlıya medalla tərtif olunub. Halbuki bu bütün Azərbaycan bilir ki, Ramin Bayramlı başdan qırağa çıxmayıb. Heç bir döyüş bölgəsində mərmilərin, güllələrin altında olmayıb. Yəni sürücülər qala-qala Ramin Bayramlıya medal veriblər. Yəni bu haqsızlıq bütün sürücüləri narahat edir. Şikayətçi deyir ki, ümumilikdə 300-ə yaxın təcili tibbi yardım sürücüsü döyüşlərdə iştirak edib və onlardan 2 nəfər də şəhid olub. Digərləri isə ağır şəraitdə yaralıları xilas ediblər. Şəraitdə ki, indi döyüş bölgəsidir. Orada otel yox, ev yox, maşın içində oturmuşuq. Demək olar ki, sutka ərzində yatmamışıq. Hər an yəni, yaralı çıxırdı da bilmək olmurdu. Bütün sürücülər, bütün cəmaat bilir, işıqsız, yəni işıq olmazdı. Qəti qadağan işıqla sürmək, maşınları palçıqlayırdılar ki, düşmən yəni, görməsin, vura bilməsin. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin Marketing və İctimaiyyətlə Əlaqələr Departamentindən Turana bildiriblər ki, qeyd olunan məsələ ilə bağlı heç bir qərar yoxdur. Agentlikdən bildirilib ki, Nazirlər Kabinetinin qərarı ilə onlara həvalə olunan məsələ yalnız koronavirusla mübarizədə iştirak edən tibb və qeyri-tibb işçilərinə, eləcə də könüllülərə əlavə ödəniş və mükafatların verilməsidir. Hüquqşünas Səməd Rəhimli isə deyir ki, döyüş iştirakçılarına veteran statusunun verilməsi veteranlar haqqında qanunla tənzimlənir. Həmin qanunun 3-cü maddəsinə görə digər hallarla yanaşı Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş şəxslərə müharibə veteranı statusu verilir. Məsələ ondan ibarətdir ki, burada döyüş əməliyyatında iştirak etmək dedikdə sözün adi mənasına görə döyüşün tərkib hissəsi kimi, döyüşçü kimi döyüşmək başa düşülür. Bunun üçün isə şəxsin hərbçi statusu olmalıdır. Lakin tibbi yardım üçün cəlb edilmiş mülki tibbi heyətin hərbçi statusu yoxdur və bildiyim qədərilə hərbçi statusu onlara verilməyib. Bu halda onlara mövcud qanunvericilik çərçivəsində müharibə veteranı statusu verilməsi problemlidir. Hüquqşünas hesab edir ki, optimal çıxış yolu veteranlar haqqında qanunla dəyişiklik edilməsidir. Həmin dəyişikliklə veteran statusu verilməsinin əsasları mülki tibbi heyəti əhatə edəcək qədər genişləndirilməlidir.